Dəyərli izləyicilər, bir sıra maraqlı mövzularda sorğular edirik. Avtomobil həvəskarlarının fikri bizim üçün çox önəmlidir. İzləməyə dəyər. Bu dəfəki buraxılışımızda şəhər sakinlərinə növbəti sualımızı hazırlamışıq. Sualımız bundan ibarətdir ki, işğaldan azad olmuş şəhərlərimizin avtomobil seriya nömrələrinin hansılarını bilirlər, hansıları barədə məlumatlıdırlar. Salam, özünüzü təqdim edərdiniz. Mən Bayramov Vüsal. Xoş gördük Vüsal bəy. Vüsal bəy, sualımız bundan ibarətdir ki, işğaldan azad olunmuş Azərbaycan şəhərlərinin hansılarının avtomobil seriyalarını bilirsiniz? Ağdam 02, Füzuli 19, Şuşa 58. Bilirəm, məsələn, 02 Ağdam, 58 Şuşa, 64 Zəncilan, sonra 14 Cəbrayıl, 19 Füzuli, sonra 26 Xocalı, 26 Xocalı, sonra hansı var? Bu qədər bilmiyəm. Çox sağ olun, təşəkkür edirəm Qadir bəy. Qubatlıdır 39, Zəngilandır 64, Laçındır 41, sonra Cəbrayıldır 14, Füzulidir 19-dur. Belə deyərəm də, yəni başlayayım bizim gözümüzün nur incisi olan Şuşadan. Şuşanın seriyası 58-dir mən biləni. Sonra Ağdamı qeyd eləyərdim 02 ilə. Laçınımız 41, bir də Füzulimiz 19-dur mən biləni. Salam, özünüzü təqdim edin. İbrahimov Gülağa. Xoş oldu Gülağa bəy. Gülağa bəy, sualımız bundan ibarətdir ki, Azərbaycanın işğaldan azad olunmuş bölgələrinin avtomobil seriyalı ömrələrini hansılar bilirsiniz? Çoxun bilirəm. Məsələn? Şuşa 58, Xocalı 26, Füzuli 19, Ağdam 02. Bax qardaşım, Laçın 41, ondan sonra Kəlbəcər 32, Şuşa 58. Füzuli 19. Laçın 41-dir, Füzuli 19-dur, Kəlbəcər 32-dir, Şuşa 58-dir. Bunları bilmirəm. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun, sağ olun. Dəyərli izləyicilərimiz, sizin də gördüyünüz kimi verdiyimiz sualla bağlı sürücülərimizin ətraflı və kifayət qədər məlumatları var. Əgər sizin də sorğumuz haqqında maraqlı fikirləriniz və ya təklifləriniz varsa, sosial şəbəkələr üzərindən Facebook, Instagram, Telegram və YouTube-da bizə ünvanlaya bilərsiniz.